Hörmətli vətəndaşlarım, həm də hamımız birlikdə təhlil qılaylı biz. 2-3 qıtım söz gəldik siyələrimizin mavzusunu yığıb durub. Bir təhlil qılaylı. Hazır növbətki vəziyyət, siz biz yuqurda etqandıq. Vəziyyət hazır Prezident Trump ilə, Amerika Başmış Ştatlarının Prezident Trump ilə, Cungunun rəisi Xi Jinping qaçan körüşüdür və qəyədi körüşüdür. Onun dinkin körüş kəndi bula söz işidigən məsələlər nemilə? Yuqarı qədər qılıq elinibdir, Cənubi Dəniz, Tayvan məsələsi, Tibet məsələsi digəndək. Muşunda sözlər qılıq elinibdir. Bununla Qarğanda siz bilən biz ən sürəydiğən bir iş otdırıqı çıxqan idi. Məsələn, bu iş nəmi idi digə o vaxta da? Cungunun Amerika Qoşmi Ştatlarına təklif qılıb otdırıq qoyub kilovatqan bir siyasi. Yəni, Reisi Cimpinin 14 sözlük asası qanunu. Nəmi deyilgən desən, başta etqandək bir et toqonuşmasıdır. Qarşılaşmasıdır, həmkarlaşıb ortaq qəlbi qılış, öz ara hörmət qılış. Bunu öz ara hörmət qılış deyən nərsini kiyin gütüşən deyə vaxtı maqalılarda, bu kim qalan qısmını kilər yəb dedi, yəni qayt söz deyimiz, maqalılar nəmi dedi deyə vaxtı öz ara hörmət qılış deyən gəb, Cüngu Kompartiyası təkidləyidən sizin fütirliqini hörmət qılış, şündaqlı Cüngu Kompartiyası təkidləyidən Cüngunun canı can mənpətdir. Yuqarıda etqandak, cüngunun tili bilən, cüngunun nəziridir, cüngunun ağzıdır sözünü vatqan canican mənpəti. Şangan məsələsi cüngunun canican mənpəti. Tayvan məsələsi cüngunun canican mənpəti. Cənubi Dəniz məsələsi cüngunun canican mənpəti. Şincan məsələsi, yəni Uyğuristan məsələsi cüngunun canican mənpəti. Tibet məsələsi cüngunun canican mənpəti. Xoş! Bu, cüngunun canican mənpəti ikən, cüngunluqlar, məsələn, Reis Xi Jinping qotdırıq qoyğan tələb, bu nə? Hörmət qılış. Amerika Qoşmi Ştatlarının hörmət qılışı ikən. Ləkin, Amerika Qoşmi Ştatlarının canican mənpəti bəmi, yoxmı? Hazırıqçı bu qotdırıq qoyulmadı. Cüngu tərəb Amerika Qoşmi Ştatlarının canican mənpəti deyilgən məsələlərin hörmət qılamdı, qınmamdı. Bu tək qotdırıqı çıxmadı. Onun deyinkin, biz başta eytok, Amerika Qoşmi Ştatlarının Taşqi Dövlət İşlam Ministeri rəkiz tirlürsün Beycində yuqırıq sözləni. Məsələn, cüngulluqnın ibarəsin təkildi. Nəmi dəb təkildi? Toqınışmasıq, qarışlaşmasıq. Öz ara örmət qılış dəb təkildi. Bundaq təkildləşdən üzü əsədə qayıd büyücə Amerikalıqlar üzünün sözün sözü şükürək idi. Bunu təkildi gəldik üçün, ondaq da, Rəkiz tirlirsin, dövlət işlər katibi rəkiz tirlirsin, cüngunun canican mənpət tələbdiri məsələsini qobul qıldı mı? Amerikanın siyasi özgərdi mi? Digən sözlə bilə otdırıqı çıxıb, bəzi kişilər rəkiz tirlirsindən Beycində sözləgən sözlərini tənqid qıldı. Biz yəni bir noxtadın küsüb bunu təhlil qılıb baqayla, əbəndələ, məsələn, cüngunluqla, məsələn, Xi Jinping rəis otdırıq qoyubdu, öz ara qarşılaşmasılıq, öz ara toqınışmasılıq, öz ara hörmət qılış qoyub duraylı, bu nəndə siyasi təbəyyət müşəhədə qoyub duraylı. Xoş, bugün siz Huang Yandao arlıdın, arılı məsələsidir, köz qarşınızı özgərtdiniz, naitə tolu qaldı özgərtdiniz, kilər qıtınlıq siyimizgi qaldırıb qoyduq. Bunun qandaq qaldırıb qoyqallıqınız, qandaq özgərtgərliqiniz təxbizgə naməlum. Bıraq, əgər Huang Yandao məsələsidir, Amerikalıqla cüngu hükümeti Huang Yandao arıldın çıxıb gitiş gərək desə, siz qarşılaşmay, çıxıb gitəmsiz, ya ki, hərbi işlağa müraciət qılamsız Reis Xi Jinping əpəndi. Xud düşünün qoxşas, Cənubi Dəniz, yəni şərq, qərbi taqım aralladı ki, Yunxingdao digə yəqi siz azəm bərəkləni, rakitalanı uğurlaşdırıb oldunuz. Əgər, mən əgər dəb söz davatı, mən cümə örmətlik vətəndaşım, mən nazik siyasi məsələ, mən pəqət şərtlik cümlü bilən, qiyas bilən, pərəz bilən söz davatı, mən cümə xata tutuvanmaqla, cənim dostlarım. Əgər siz Yunxingdao din, Amerika Qoşmi Ştatlarında sizi çıxıb gitən, bu yə talaş tatış, bu yənin teritoriya zimini talaş tatış işçidiki məsələ, desə siz, Reis Xi Jinping hərbi iştahı müraciət qılamsız və ya ki, üzünüzü gipçə qarşılaşmasdıq, toqınışmasdıq digən şərtlə bu üçə toqınışmay, qarşılaşmay, Yunxingdao din çəkinəmsiz. Xodı Sinkako taqım aralırıqımı Yaponiya bilən ki, boğan münasibətiniz yəqindən biri ciddiləşib getdi, şundaq şərtli qoyuş qıbılıdır. Sinkako taqım araları sizdən zimininiz əməz, sizdən teritoriyiniz əməz. Bugün Yaponiyada özgərtiləgə marib işləri ya ki, hüccətlik oxuşluqlarda
Bu nəsə otduruğu qoyulub Sinkako takım aralıdır əzilidin əzili Yaponiyanın zimini deyildi. Siz bunun qarşı bayanat ilan qıldınız. Bunu qoyub duraylı. Əgər şu Sinkako takım aralıdır məsələsi siz mi oxşaçla? Yəni şundaqla çekinib çıxamsız, ya ki toqunuş, özərə qarşılışış digər siyasiyyətini işiltəmsiz, rejissi için pöngəpəndi. Gep benim işi yedi. Şuna biz ne mi deyimiz? Cungulluk'un sözlüğün sözünü Beijing'de təkildi diye vaxta ben muşundak akıvetle bağırdı. Muşundak akıvetle bağırdı. Şuna reis Xi Jinping oturup koygan 14 sözlük asası kanun deyip duraylı. Hem de ne? Yak asası kanun diplomatik siyasetle üzü logik cihette fıtırıp duranmaydı. Logik cihette fıtırıp duranmaydı. Hem bunundaki canı can menfaatlerini koyup duraylı. Şuna Amerikalıların rekisitellerisini tənqidlişi al yolundan bulduğun olsa, biz bugün man noktada Amerika Koşmuştadır bu siyasette yanığını yok. Siyaset meydanı özgertkini yok. Lekin biz man noktada devlet iştakatı rekisitellerisini aklaymız. Hoş. Hongyendao, azı biz bildiğin Yunxingdao. Muşurayilladın çekiniş doğru kez. Eğer günlerinin günü de, bir günü de, bir günle yetip gelip değil, ya ki bugün et yetip gelip de biraz kılaylık, pek uzak sözü etmeyli. Bugün eti değil, halkara cemiyet. Men davatı men örmettik vatandaşım. Halkara cemiyet. Cungu hükümeti siz Tibet'ten nesker çekindirirsiniz. Tibet, Tibetlerinin zimini sizden ziminin, zimininiz emez ise, siz halkara cemiyet ki ne mi deyip cevap verirsiniz? Reis Xi Jinping, karşılaşmazlık, tokunuşmaslık, bu levzinizde duruşunuz gerek. Öz ara kalbi adıma, öz ara hürmet kılıç, ortaklaşıp kalbi kılıç, bu sözünüzde duruşunuz gerek. Bu siyasette hem Tibet'ke, hem Tayvan'ke, hem Şincan'ga, Uyguristan'ga, hem Şangan'ga, hem Sinkako, Arlı'ga, hem yeniden çıkan Cenevi Deniz'deki teritoriye talaş tartıştığının hemisi işlesiniz. Muşunda oğul balı olursunuz Reis Xi Jinping. Gepide tuğan oğul balı olursunuz. Lekin Xitay tilida logikli qurilmi yo'q. Hemen shundoq deyim, belki bu sözüm xato deyə yoki to'g'ri bo'lib chiqa. Chunki Xitay tilida logikli qurilmi yo'q. Bir sözni misol qilaylik. Turaqlik ibora Xitoylarning Shiyan arfi deydigan turaqlik iborasi. Bu sözning ma'nosi nimasi? Uyg'ur tiliga tarjima qilingan chiroyli tarjima qilindi. Gepidi yenib olish, gepidi turmaslik, lavzni yenib olish deb tarjima qilindi. Uyg'ur tiliga tarjima qilingandalar Xitay tilidagi bu 4 xatlik turaqlik ibora o'zining ma'nosini topalaydi. Biroq Xitay tilidagi asl so'zmi siz Uyg'urga tarjima qilsangiz, u o'zining qiygan gapini yib olib, shuning bilan semirgan odam degandek tarjima qilishgan bo'ladi. Shunga Xitay tili qo'shmanlikka ko'p taraflik tarjima qilishga mumkin bo'lgan til bo'g'ochqa bundoq tilda logikali qurilma bo'lmaydi. Siz yuqorida qo'ygan 14 so'zlik siyosatdan yoki 14 so'zlik asası kanunun logikli kurulmasa karısak bana hata buladı degen gel. Siz Hongyanda arıldan kanda çekinirsiniz. Her bir işlere müracaat kılamsız, kınmamsız. Hoş, kınmısınız siz. Tit yoluyla mesleğe el kıygan bulursunuz, doç olursunuz. Lekin sizden hazırlıkı el bazınız, kınmızınızdan karga vakti da Hongyanda yunşunda bu siz raketalarını uğurlaştırıp buldunuz. Her bir kurallarını uğurlaştırıp buldunuz. Azı Hongyanda o tak tünü gün küçük kuruluş kıldınız. O kuruluşun tohtudan hiyalınız yok idi. Bugün endi çekiniş doğru kese, demek bu çekiniş mi Amerika Koşmuştadır'ın besim arkalık çekiniş buldu. Bu çekiniş de siz karşılaşmasla dokunuşmasızlık şartıyla çekilsiniz. O vakti da acayip oğalbalı olursunuz. Endeki levlak, örmetlik vatandaşım. Tayvan meselesi. Tayvan meselesi gibi mesele kanda mesele. Ay yukarıda ne mi depto? Bu katın Prezident Trump ile eğer Reis Xi Jinping Florida ştatı da uçuruşturgan bolsa Tayvan meselesi oturup koyuluş mümkün depto. Yani bir aptur ne mi depto? Tayvan meselesi bu katın sohbet oturup koyulmaydı dep. Biz yüzümüzün sezgüleri veya ki yüzümüzün paketleri yüzümüzden paket emez. Oturgu çıkan paketler asasını fikir kılsak, mesela 1950 yıllarda tüzülgen Amerika Koşmuştadır'ın Yaponiya oturusu tüzülgen San Francisco kitapnaması da ne mi değildi? Tayvan'ın tevellik ordu biktil mi değildi? Demek kim ki Tayvan? Cungu'u Tayvan mı? Tayvan özü Tayvan mı? Ya başka birisi Tayvan mı? Tayvan'ın tevellik ordu tek biktil mi değildi?
Әнді келейлік, бүгін Амри Хош Миштаттырының ол түрлі капалетнамысы. Бұ капалетнамысы бізі сілігі қайты-қайты сөзілдім өткен жылы бірінде елі әтірапыда. Бұның да бірінде алтынды мадысы немі дейілді? Әгер жүнгілікла Тайвенге территория, я игілік үқоқ тіліп қылыдыған болса, рәсми әтірап қынмасылы. Төгеді. Деп үзіліп кетті дегенге. Бұяды сіздің Тайвен мәселесі дейшіңіздің ешқанда орын ек. Шыңы әйтіміз кі, жүнгілі Америка қошмей штаттыры отырысы да Тайвен мәселесі деген мәселі маужыд әмәс. Неміш кі жүнгілікла 60 жылдың бұны тәкірерлап келді, бірі жүнгі пұраларыны алдаш. Шу арқылық үзінің Вәтенпервер партия, жүнгі компартиясының Вәтенпервер партия ешкелдегі жүнгілік ашқарлаш. Шыкінші шу арқылық үзінің жүнгіді қанылық үкімет ешкелдегі ешбадылаш. Чүнкі Тайвенні азатқылыш деген сөздің мәнісінің, яны бір мәнісі Гоминданғын юқтыш деген кеп. Сіз Гоминданғын юқтанмыдыңыз? Гоминданғын хакиметті ағдыранмыдыңыз? Шыңызсіз жүнгіді хакимет беші тұрыш қанылсыз партия. Сіздің жүнгілік хакиметіңіз қанылсыз хакиметті. Чүнкі сіздің инқылауыңыздың мәқсіді Гоминдан партиясы жүнгілік өкмірallығын ағдыранмыдыңыз? О, бір Тайвен дейті болды. Ағдыранмыдыңыз? Шыңа сіз, әгер мәқсетті Тайвенні азат қылыш деген сөздің мәнісі Гоминданғын юқтыш дейілдіған болса, бұл башқы кеп. Бұл башқы кеп. Әгер Тайвен жүнгілінің зимені, Тайвен мәселесі Америка өлен жүнгі отырысы мойын мәселе, стратегилік мәселе, қатты мәселе дейдіған болсаңыз, мәй әйтімен ке, Америка Қошми Штаттыры өлен жүнхуа халқ жөміриеті отырысы Тайвен мәселесі деген мәселе маужет әмәс. Бүгі еқінде, біз сілігі сөзілдіклік сияда, Жануба Африкада әчілген халқыра жиғында Тайвенның вәкілі чақырылды. Тайвен вәкілі боп чақырылды. Жүнхуа Тайби, Жүнхуа Тайвен деген ісім әліп таштан. Бұл сізге бір сигнал болып қалыш керек. Әнді келейлі құрметтік рейс Си Цзиньпин әпенді, уақыт мүшіне кепті, азырдың әйтқан уақытыды, бұл қытым қы сөхбет, интайын қатты сөхбет. Башты немі дейілді? Америка Қошми Штаттырының ярдамшы дәулет іштағы қатыбы сөзін Торнтон ханым дәулет іштағы қатыбы Рекс Тиллерсон Бейджинге зиярат кеп беріштен бұрын немі дейді? Біз жүнгі үкіметі өлі Америка Қошми Штаттыры үкіметі пәуқұлладды құрылыш характерлік мұнасыбет орнытымыз. Қатты кеп. Бұл кептің өзі бәк әғер, рейс Си Цзиньпин әпенді. Шыкіншісі яны немі дейді? Біз бұл қытымғы сөхбет арқылық бір не?